Sizi bura kim gətiribdi? Hadi yaxın idi. Yox, siz yaxın deyil axı. Siz hansı kim gətirdi? Bunlar karusel əməliyyatı olanlardır. Və hal-hazırda biz etiraz edəndən sonra bunları çıxartdılar sonra. Vəsiqələrini güya ki yoxladılar. Güya ki vəsiqələrini yoxladılar. Və buranın vətəndaşı olmadığı bilinəndən sonra bunları səs verməyə buraxmadılar. Baba oğlan, bilmirəm hansı müəssisənin işçisidir.